Növbədən kənar prezident seçkiləri üçün ölkə üzrə 125 seçki dairəsi təşkil olunub və bu dairələr üzrə 6319 seçki məntəqəsi var. Biz isə Bakı şəhərində yerləşən 20 saylı seçki dairəsi üzrə 26 saylı seçki məntəqəsindəyik. Olduğumuz məntəqədə seçici aktivliyi müşahidə olunur. Lakin onların arasında bu prosesdə ilk dəfə iştirak edənlər var. Onlardan biri də Fidan İsayevadır. Təəssüratları haqqda məlumatı isə daha ətraflı elə öz dilindən eşidək. Buyurun. Bugün birinci dəfədir ki, səs verirdim və bu səs vermə prosesinin prezident seçkilərinə təsadüf etməsi mənim üçün daha yadda qalan oldu. Səs vermə zamanı heç bir maniyə baskı olmadı. Rahat bir formada səsimi verdim. İnşallah xeyirli olsun. Çox sağ ol. Mənim 18 yaşım təzə tamam olub və ilk dəfədir ki, prezident seçkilərində iştirak edirəm. Həm çox qürurluyam, həm də çox şadam ki, mən də bu seçkilərdə iştirak elədim. Biraz həyəcanlı idim, amma proses rahat və əla keçdi. Namizədim seçim, indi isə gedirəm. 18 yaşım olduğuna görə seçkilərdə ilk dəfə iştirak edirəm. Şəffaf rahatçılıqla namizədim seçdim. İnşallah vətənə millətə xeyirli olar. Seçki çox yüksək səviyyədə keçir, aşkarlıqla keçir. Özü də ki, qayda, qanunla çox yüksək səviyyədə aparılır. Mən hesab edirəm ki, belə seçkinin keçirilməsi Respublikada demək çox bizə qürur duyuruq.